Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Türkiyə Silahlı Qüvvələrinin hərbçisi şəhid olub. Axar az xəbər verir ki, bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. İyunun 21-də İraqın şimalındakı Pəncəkilid əməliyyat bölgəsində Türkiyə ordusunun çavuşu Sərcan baş terrorçuların açdığı atəş nəticəsində şəhid olub məlumatda bildirilib. Əfqanistanın şərqində yerləşən Paktika əyalətində 5.8 bal gücündə zəlzələ olub. Reporta istinadən xəbər verir ki, yeraltı təkanlar nəticəsində azı 255 nəfər ölüb, 150 nəfər xəsarət alıb. Lakin hadisə ilə bağlı məlumat qıtlığı var. Eyni zamanda Baxtar Xəbər Agentliyi xilasedicilərin bölgəyə helikopter vasitəsilə daşındığını açıqlayıb. Qeyd edək ki, daha öncə ABŞ-ın The Washington Post qəzeti zəlzələdə 155 nəfərin öldüyünü yazıb.